Prezident İlham Əliyev ermənipərəst mövqeyinə görə Belçika Xarici İşlər Nazirini qəbul etməyəcək. Belçikanın Xarici İşlər Naziri Hacı Labib Ermənistanda səfərdə olarkən reallıqdan uzaq regiondakı durumla uzlaşmayan ermənipərəst açıqlamalar verib. Belçika Xarici İşlər Nazirliyinin rəhbəri regiona səfəri çərçivəsində bugün Azərbaycana gələcək. Ölkəmizdə səfərdə olan xarici dövlətlərin, Xarici İşlər Nazirliklərinin rəhbərləri adətən Prezident İlham Əliyev tərəfindən qəbul olunur. İki tərəfli münasibətlər regionda və dünyada aktual məsələlər ətrafında fikir mübadiləsi aparılır. Trendin əldə etdiyi məlumata görə ermənifərəs mövqeyinə və Ermənistanda səfərdə olarkən Azərbaycanın ünvanına səsləndirdiyi əsassız iddialara görə Prezident İlham Əliyev Belçikanın Xarici İşlər Nazirini qəbul etməyəcək. Qeyd edək ki, Belçika Xarici İşlər Nazirliyinin rəhbərinin bugün Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşü nəzərdə tutulur.